Məktəbin direktoru Gülər İsmayılova hadisə yanvarın 17-si məktəbdən kənar, dərsdən kənar bir vaxtda baş vermişdir. Saat neçədə? Məktəbdən kənar təqribən saat 3-dən sonra deyilənə görə. Yəni bizdə dərslər maksimum 7 dərs varsa, saat 2-yə qalmış dərslər bitir və məktəbin ərazisi olmayan bir ərazidə hadisə baş vermişdir. Və hadisədə görünən 2 nəfərdən yalnız 1 nəfər bizim məktəbin şagirdidir. Bu hadisəni törədən bizim məktəbin 11-ci sinif şagirdidir. Digər videoya çəkən və hadisə gələn onlar qonşusudur və məktəbin şagirdi deyirlər. O hadisəni törədən məktəbin şagirdinin hər hansı bir psixoloji problemi müşahidə eləmisinizmi? Məktəbin şagirdinin indiyədək oxuduğu müddətdə heç bir psixoloji problemi müşahidə etməmişik. Oxuduğu müddətdə heç bir sinif yoldaşına qarşı və yaxud da məktəbin digər şagirdlərinə qarşı heç bir neqativ hal baş verməmişdir. Psixoloqlarla söhbət aparılır şagirdlər? 14 fevralda biz məlumatı əldə etdikdən sonra valideyni və şagirdi etmək üçün məktəbə dəvət olunur psixoloqlar. Psixoloqun yanında psixoloq söhbət aparıb şagirdə və şagirdin ilkin bizə söylədiyinə görə zarafat etmək məqsədi ilə bunu etmişdir və çox peşman olduğunu bildirmişdir, çox təəssüfləndiyini bildirmişdir. Hazır edilir gördük, nasıl cəzalar? Hal-hazırda bizdə olan məlumata görə hüquq mühafizə orqanları məsələdən agahdır və hüquq mühafizə orqanları araşdırma aparır. Yəqin ki, yaxın günlərdə ictimaiyyətə hüquq mühafizə orqanları tərəfindən daha ətraflı məlumatlar veriləcək. Məktəb daxili hansı tədbir gördürmək? Məktəb daxili şagirdlə psixoloji söhbət aparılmışdır. Və valideyni dəvət olunmuşdur, valideyni ilə də söhbət aparılmışdır rəhbərlik tərəfindən, eləcə də psixoloq tərəfindən. Siz əminsiniz ki, bundan sonra bu hal bu xanım tərəfindən yaşanmayacaq psixoloji söhbətdən sonra? Bir daha təkrar edirəm ki,